Az miqdarda qalar lavaş, az miqdar, az miqdar. Bir tır, az miqdar nədir? Nədir? Bir dənə miqdar deyil. Nə az nədir? Az nədir? Az nədir az? Bax, bax Allaha and olsun deyirəm. Bu nə qədərdir? Ha, bu, nə qədər? Çoxdur bu. Çoxdur. Yox, azdır. Nədir ki? Heç nədir. Bax bunu 1, 2, 3. 3. 3 dənə. Ya, 2 qurtum çayla içən adamlar var. Biri getdi. İkisi getdi. Üçüncüsü getdi. Bu azdır? Yox. Ya çoxdur bu? Yox. Bax, bütün stakanı qutarana qədər, bax bunun hamısını yeyən adamlar var. Mən indi həmin adam gəlsin mənə bu qədərə desin ki, bu qədər az miqdardır. Mən deyəcəm ki, hə, az miqdar. Mənim az miqdarımla sizin az miqdarınız eyni deyil, qurban olum. Ona görə az miqdar deyəndə müəyyən Bax görürsünüz, özlərini tanıyan nə qədər insan oldu. Az miqdar deyəndə o az miqdarı konkretləşdirin qramla. Qramla.